Gel kızım, gel. Gel. Güzelim. Maşallah, maşallah. Kızım. Maşallah. Anasına çekip maşallah. Güzelliğinde. Geçen kızdı. Pirem, burada qırağ adam yoxdur da. Ham sözümüzün. Qırağ adamın burada ne işi var həmşi xan bacı? Ham sözümüzünki de maşallah. Hamısı, hamısı. Ha, onda... Onda da xeyr iş uzatmağın mənası yoxdur ki. Qəti, qəti. Qəti uzatmaq olmaz. İsti, isti, isti. Nikahım razıdır. Belə çayımıza qəndimizi salaq. Gəlinimizi də götürək. Xuda hafiz. Bizə yaxşı yol. Yolumuz da uzaqdır. Lap yaxşı, lap yaxşı. Allah xoşbəxt eləsin.